Ermənistan baş prokurorunun müavini parlamentdə çıxışı zamanı müxalif Ermənistan fraksiyasının rəhbəri, ölkənin sabiq müdafiə naziri və bir sıra qanunsuz əməllərdə şübhəli bilinən Sehran Ohanyanın daha bir cinayət dəli olduğu ilə bağlı məlumat verib. İstintaq araşdırmaları zamanı məlum olub ki, cinayətdə Ermənistanın sabiq prezidenti hazırda müxtəlif maddələrlə məhkəmə işi davam edən Serj Sarkisyanın da adı var. Stat 2008-2018-ci illər Ermənistana rəhbərlik etdiyi dövrlərdə sabiq prezident Serj Sarkisyan və elə həmin dövrdə müdafiə naziri vəzifəsində çalışmış Sehran Ohanyan ölkənin müdafiə qabiliyyətinin gücləndirilməsi məqsədi ilə ordu birləşmələrinə konserv qabları düzəldilməsi adı altında İrəvan şəhərinin tramvay xətlərinin reysləri çıxarılaraq əridilməsinə qərar verilib. İstintaq araşdırmaları zamanı məlum olub ki, ümumi çəkisi 9000 ton olan polad reyslərin müəyyən bir hissəsi Qarakilsə şəhərində yerləşən metal əritmə sexində əridilib. Bir hissəsi isə ağır metal formasında xarici ölkələrə daşınılıb. Nəticə etibarilə ölkə büdcəsinə külli miqdarda ziyan dəyib. Ölkənin Baş Prokurorluğu və Milli Təhlükəsizlik Xidmətinin birgə yaydığı məlumatda bildirilir ki, tramvay reyslərinin xarici bazarlara satışına isə Serj Sarkisyanın kiçik qardaşı Saşik Sarkisyan şəxsən rəhbərlik edib. Erməni mətbuatında yayılan məlumata görə Saşik Sarkisyan xüsusi istintaq komissiyasına çağrılaraq ifadəsi alınıb, onu ölkəni tərk etməmək barəsində bildiriş də verilib. Serj Sarkisyan isə ona qarşı irəli sürülən ittihamlarla razılaşmadığını bildirib. Jurnalistlərə müsahibə verən Ermənistanın sabiq prezidenti Paşinyan hakimiyyəti tərəfindən ona qarşı irəli sürülənlərin heç bir əsası olmadığını və bunun arxasında nüfuzdan salma növbəti siyasi təqiblərin olduğunu deyib. Əntiqə Fərəcova, Aydın Araz Dəyənli, ASTV Xəbər.